Əziz izləyicilər, bu günləri Binəqədi qəsəbəsi sentral mərkəzdə tam Astanovka dayanacağa yaxın bir məsafədə belə bir dənə bir maşınlıq həyəti olan Xudmani 2 otaqlı həyət evimiz satışa çıxıb. Çox səliqəli evdir. Evdə remont işləri getdiyinə görə belə həyəti tam təhvil veriləcək. Son remont işləri gedir evdə. İki daş kürsünün üzərindədir. Burada da əlavə yerimiz var. Kombi xəttləri atılıb burada. Bütün sayğacları var. Bax girişi belədir. Bura yer istif oldu. Bura mətbəx mebeli üçün nəzərdə tutulub. Mətbəx otağı kimidir girişdə. Bax belə bir burada sanuzelimiz var. Sanitar qovşağı sanuzelimiz. Burada yataq otağımız. 3-ün hardasa 3.20-yə, 3.30-a yataq otağıdır. Pəncərəsi evin yan hissəsinə baxır. Daha sonra belə bir dənə qonaq otağımız var. Səliqəli vəziyyətdə. Bax belə bir dənə göstərim. Pəncərəsi öz həyət hissəsinə baxır. Tam səliqəli evdir. Kombi xəttləri atılıb. Qazı, suyu, işığı bütün hamısı var. Tam mərkəz sentralda yerləşir ev. Hardasa 5 dəqiqəlik məsafəsi var piyada ilə, piyada yolu ilə. Evimizin start qiyməti 42 min manata satışa çıxarılıb, qiymətdə də real alıcıya cüzi endirim olacaq. İki otaqlıdır. Maraqlananlar əlaqə saxlaya bilər.